Hörmətli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Yeni mənzilimiz satışa çıxıb. Bu mənzilimizin qonaq otağıdır. Mənzilimizdə təmirdən sonra yaşayış olmayıb. Mənzilimiz yerləşir Yeni Yasamalın mərkəzində, Bravo Market və McDonald's-un yanında. Mənzilimizin giriş qapısı, yerlər hamısı parketdir əziz izləyicilərim. 19 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Qanuni 3 otaqdır, 115 kvadratdır mənzilimizin sanitar qovşağı, orta blokdur, qaz su işığı daimidir. Mənzilimizin mətbəx hissəsi, mətbəx mebeli də yığılıb. Mətbəx mebeli yenidir. Önündə balkonu mövcuddur. İki sürət lifti var, geniş həyəti var. İstilik sistemi kombidir, qazı su işığı daimidir, qeydiyyatda heç kim yoxdur, kupçalıdır. Dövlət ipotekasına yararlıdır. Mənzilin asarı məndədir. Səhifədə nömrəmiz var, əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Mənzilimizin hamam hissəsi dizaynla yığılmış mənzildir. Yataq otaqlarını sizlərə təqdim edim. Mənzilimizin yataq otağı. Hər iki yataq otağından balkona çıxışı var. Mənzilimizin böyük yataq otağı. Qanuni 3 otaq, 115 kvadrat. Dövlət ipotekasına yararlıdır. Baxmaq istəsəniz, həmişə olduğu kimi səhifədə nömrəmiz var.